Bu həftə texnologiya dünyasında o qədər maraqlı və qalmaqallı hadisələr baş verdi ki, açığı bilmirəm hansından və hardan başlayayım. Bütün texnologiya dünyasının həvəslə gözlədiyi Mobil Dünya Konqresinin təxirə düşməyindən mi danışaq, yoxsa elə bu həftə təqdim olunan iki əjdaha smartfondan mı? Bəli, söhbət Samsung'un yeni S20 ailəsi və Çin nəhəngi Xiaomi'nin Mi 10 modelindən söhbət gedir. Gəlin 5 dəqiqəmizi ayırıb ötən həftənin ən önəmli hadisələrinə Azercell-in təqdimatında baxaq. Bir çox iri şirkətlərin koronavirus səbəbilə qatılmayacaqlarını elan etməsindən sonra Mobil Dünya Konqresinin əsas təşkilatçı şirkəti olan GSMA təcili toplantı keçirməli oldu. Sponsorların razılığı ilə 33 ildir keçirilən bu konferans gözlənilməz bir şəkildə koronavirus səbəbilə təxirə salındı. Təşkilatçıların konferansa qoşulacaq brendlərin və insanların təhlükəsizliyi səbəbindən bu addımı atdıqları qeyd olunur. Təbii ki, bu bir çox şirkətlərin planlarını tamamilə alt-üst elədi. Nəzərə alsaq ki, bu konferansa bütün dünyadan hər il 100 mindən çox adam qatılırdı və Çin şirkətləri də sadəcə çoxluq təşkil edirdi. Bunun nəzərə alıb verilən qərarın doğru olduğunu deyə bilərik. Onsuz bir də getmirdik, ümidimiz qalır Los Angeles və Şanxayda keçirilən Mobil Dünya Konqresinə. Amma bir məsələ var ki, koronavirus elə bir səviyyəyə gəlib çatıb ki, açığı inanmıram, bu günlərdə dünyada hansısa böyük konferans baş tutsun. Okeanın otayında isə çoxdan da gözlədiyimiz hadisə baş tutdu. Samsung San Francisco'da Unpacked tədbiri çərçivəsində 4 yeni smartfon modelini təqdim etdi. Təqdimatın birinci hissəsi Samsung'un yeni qatlanabilən cihazı olan Galaxy Z Flip-ə həsr olunmuşdu. Görünür, Samsung əvvəlki qatlanabilən smartfon təcrübəsindən yeni nəticə çıxaraq qərara alıb ki, bu dəfə telefonu yuxarıdan aşağı doğru qatlasın. Hərçənd ki, biz bunu yeni Motorola Razr-da görmüşdük, amma haqqına girməyə bu Galaxy Z Flip parametrlər baxımından Motorola'dan qat-qat yaxşıdır. Digər ki, qiyməti 1380 dollardır. Samsung'un parametrləri ilə bağlı məlumatı YouTube videomuzun açıqlama qismində yerləşdirəcəm. Oradan dəqiq baxın. Mən isə sizə biraz yeni S20 ailəsindən danışmaq istəyirəm. iPhone 11, iPhone 11 Pro və iPhone 11 Pro Max adlandırılmasından mı ilham aldılar, yoxsa öz ağıllarına mı belə gəldi bilmirəm, amma Samsung bu dəfə S ailəsinin yeni üzvlərini S20, S20 Plus, S20 Ultra adlandırdı. S10-dan S20-yə keçid səbəbi isə yəqin ki 2020-ci illə əlaqəlidir. 2020. Qısa olaraq desəm, bu cihazlar tam fərqli kamera düzülüşünə sahibdirlər. Təqdimatda diqqət çəkən əsas məqamlar 8K video çəkə bilmə imkanı, yeni nəsil Snapdragon 865, amma çox sevinməyin, bizə Exynos-la gələcək. 120 Hz ekran, 108 megapiksellik kamera, 100 qat yaxınlaşdırma və 12 GB-lıq RAM oldu. Açığı, bu RAM-lar hələ nə qədər böyüyəcək, mən də bilmirəm. Hər üç smartfon haqqında detallı məlumatı YouTube videomuzun təsvirində yerləşdirəcəm və qeyd edim ki, Samsung Galaxy S20 Ultra-nın Azərbaycan qiyməti 2900 manatdır. Bunu deyib belə keçirəm Çinə. Çində koronavirus səbəbilə təqdimat etməyə yer tapa bilməyən Xiaomi nəhayət ki Mi 10 flagman modelini təqdim etdi. Mi 10 və Mi 10 Pro modellərinin təqdimatlarından sonra Mi sevərlərin gülümsədiyini gördüm. Deyəsən şirkət bu dəfə də sevənlərinin ürəyinə yağ kimi yayılmağı bacarıb. Belə ki, yeni dizaynda təqdim olunan modellərin ön kamerası ekranın altına sol tərəfə yerləşdirilib. Telefon təqdim olunar-olunmaz da Deoxomark dedi ki, qardaş, bu telefon video və fotoda birincidir. 50 watt naqil ilə 30 watt naqilsiz enerji yığan bu cihazlar sanki rəqibi Samsung'a göz dağı verirdi. Qiymətə gəldikdə isə Azərbaycan manatı ilə təqribən desəm, Pro modelinin qiyməti 1400 manat olacaq. Nə az, nə çox. Samsung flagmanından 2 dəfə ucuz. Yenə də tam parametrləri videonun açıqlamasında yerləşdirəcəm. Seçim isə sizə qalıb. Sualım da sadədir. Sizcə hansı? Yeni Galaxy-lər yoxsa Mi 10? Rəydə fikirlərinizi bildirin.